Yeni səhərdə, yeni bir gündə görüşürük sizinlə, tamaşaçılarımız. Sabahımız xeyirli, günümüz aydın olsun. Sizi bilmirik, amma biz günə sizinlə başlamaqdan çox məmnunuq. Səhər-səhər sizə pozitiv və olduqca müsbət enerjili bir efir vəd edirik. Sevgimizi, gözəl hisslərimizi sizinlə paylaşmaq bizə çox xoşdur. Elə bu istəklə də bugün də sizin qonağınızıq. Sabahınız xeyir, əziz tamaşaçılar. ATV Səhərin studiyasından salamlayırıq sizi. Səhərinizi ATV Səhərlə açırsınızsa, nə xoş bizə. Yaxın 2 saat ərzində sizinlə biz olacaq mən, Sənan Şəfizadə və həmkarım Pərvin Əskərli. Bəli, ATV Səhər, bugün də çox maraqlıdır, diqqətiniz bizdə olsun. İndi isə qısa anonslarımıza nəzər salaq. Ailə Məcəlləsinin tələbi, atalar hansı halda aliment ödəməkdən azad ola bilərlər? Şəhərdən kəndə layihəsi ölkədə aqroturizmin inkişafına nə kimi töhfələr verəcək? Bədən hərarəti yüksək olanlar, temperaturu təbii vasitələrlə endirməyin ən sadə üsulları ilə də ATV Səhərdə tanış olacaqsınız. Bir neçə gün əvvəl imzalanan 17 sərəncam ölkədə sosial rifahın yüksəldilməsini Prezident İlham Əliyevin uğurlu sosial-iqtisadi siyasətinin prioritet istiqaməti olduğunu bir daha təsdiq edir. Və bu istiqamətdə cari il ərzində artıq ikinci böyük sosial paketin reallaşdırıldığını göstərir. İlin əvvəlindən etibarən qəbul edilən sosial xarakterli qərarlar qlobal iqtisadiyyatda baş verən negativ meyillərin ölkə əhalisinin sosial təminatına mənfi təsirini minimumlaşdırmağa imkan vermişdirsə, bu sərəncamlar əhalinin gəlirlərinin artması şərait yaradacaq. Azərbaycanda sosial sahədə inqilabi addımların növbəti mərhələsinə start verilib. Ölkə başçısının qərarı ilə minimum əmək haqqı 40% artırılaraq 180 manatdan 250 manata qaldırılıb. Bu artım birbaşa olaraq 950 minədək vətəndaşı əhatə edəcək. Onlardan 600 mini dövlət sektorunda, 350 mini isə özəl sektorda işləyənlərdir. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlının sözlərinə görə, həmin artımın təmin edilməsi üçün dövlət büdcəsindən illik 780 milyon manat ayrılacaq. İmumilikdə isə yeni sosial paket 2 milyondan çox insanı əhatə edir. Minimum əmək haqqının mahiyyəti ondan ibarətdir ki, həmin əmək haqqından indiki halda 250 manatdan aşağı heç kimə maaş təyin edilə bilməz. Və bu, təkcə dövlət sektoru deyil, həm də ki, özəl sektoru əhatə edən bir məsələdir. Və bir müqayisəni də nəzərinizə çatdırmaq istəyirəm ki, Azərbaycanda bugün minimum əmək haqqı artıq son dəyişiklikdən sonra yaşayış minimum, yəni 180 manatdan 40% yuxarıdır. Yəni, bu kifayət qədər yaxşı bir göstəricidir. İqtisadçı Rəşad Həsanov minimum əmək haqqının 250 manata qaldırılmasının başqa bir əhəmiyyətinə diqqət çəkir. Beynəlxalq standartlara uyğun olaraq minimum əmək haqqı orta aylıq əmək haqqının 60%-nə çatdırılmalıdır. Minimum əmək haqqının bu il ikinci dəfə artırılması həmin hədəfə çatmaq baxımından əhəmiyyətli addımdır. Azərbaycanda minimum əmək haqqının artırılması proqnozlaşdırılan idi və bildiyimiz kimi ilin əvvəlində bir dəfə bununla bağlı qərar qəbul edildi və 130 manatdan 180 manata çatdırıldı. Amma onu da qeyd etmək lazımdır ki, 2020 gələcəyə baxış inkişaf konsepsiyasında və həmçinin məşğulluq strategiyasında, o cümlədən strateji yol xəritələrində minimum əmək haqqı səviyyəsinin orta aylıq əmək haqqının 60%-nə çatdırılması kimi bir hədəflər vardı. Minimum əmək haqqının artırılması iqtisadi sahədə əldə edilən uğurların sosial sferaya transformasiyası kimi də qiymətləndirilə bilər. Büdcə gəlirlərinin daha artıq məbləğdə təmin edilməsi sosial sahədə islahatların dərinləşməsi üçün mümkün şərait yaradır. Möhtərəm cənab prezident, o sosial inqilabi paketi məhz Azərbaycanda iqtisadi artımla uyğunlaşdırıb. Yəni ölkədə iqtisadi artım baş verməsə, əgər qeyri-neft sektorunda artım baş verməsə və bu artımın nəticəsində dövlət büdcəsinin gəlirləri artmasa, əlbəttə bu sosial paketi həyata keçirtmək də mümkün olmazdı. Azərbaycanda iqtisadi artım nəticəsində əldə olunan gəlirlər dövlət büdcəsinin təkrar bölgü mexanizmi vasitəsilə ölkənin sosial rifahının daha da yaxşılaşmasına istiqamətlənir. Minimum əmək haqqının artırılması ölkədə layiqli əməyin təmin olunması, gəlirlərin bölünməsi prinsipinin daha ədalətli formada təşkil edilməsi, sosial ədalətin daha da möhkəmləndirilməsi baxımından əhəmiyyət kəsb edir. Artımdan sonra Azərbaycanda minimum əmək haqqı MDB ölkələri arasında alıcılıq qabiliyyətinə görə ikinci yerdə qərarlaşacaq.
160 min müəllimin də əmək haqqı artacaq. Ümumiyyətlə, Prezident İlham Əliyevin əmək haqqlarının nəzərə çarpacaq dərəcədə artırılması barədə sərəncamları Azərbaycan dövlətinin həyata keçirdiyi sosial siyasətin inqilabi xarakter daşıdığını, dövlətin vətəndaşın yanında olduğunu bir daha əyani şəkildə göstərir. Əmək haqqlarının əhəmiyyətli artımı əhalinin alıcılıq qabiliyyətinə müsbət təsir etməklə iqtisadi aktivliyin daha da artmasına və beləliklə iqtisadiyyatın digər sferalarına da öz töhfəsini verəcək. Millət vəkili Tahir Mirkişli bildirir ki, 2018-ci ildə Prezident İlham Əliyev tərəfindən aparılan islahatlar iqtisadiyyatda şəffaflığın səviyyəsini artırıb, iqtisadi artımın yeni mənbələrinin tapılmasına imkan yaradıb, həmçinin qeyri-neft sektorunun sürətli inkişafı təmin olunub. Bu isə öz növbəsində xeyli vətəndaşımızın maaşının artmasına şərait yaradır. Bir çox hallarda minimum əmək haqqının 40% artması və bəzi təbəqədən olan bildiyiniz kimi müəllimlərin maaşının 20% artması, sonra bütövlükdə minimum əmək haqqının daha yüksək olan maaşların artımına təsir edəcək ki, ümumilikdə gözlənti bundan ibarətdir ki, ölkədə 2 milyondan çox insanın əmək haqqlarının orta hesabla 40-50% artacaq ki, bu kifayət qədər böyük bir məbləğdir. Amma eyni zamanda büdcədə də bu təxminən üstə götürəndə 1 milyard manata yaxın əlavə vəsaitin ayrılması tələb olunur ki, məsələn prezident tərəfindən belə bir addım atılması, bir daha insanların sosial qayğısının daha da yaxşılaşması, əhalinin maddi rifahının artılması və ölkədə artan iqtisadi rifahın və iqtisadi artımın daha çox eyni zamanda insanların xeyrinə yerindən bölüşdürülməsidir ki, bu çox müasir, eyni zamanda çox sosial bir addımdır. Qeyd edək ki, əhatə dairəsi 3 milyard manatdan artıq olan sosial islahatlar paketinin mühüm istiqamətlərindən biri də müəllimlərlə bağlıdır. Belə ki, sərəncam ümumilikdə 160 minə yaxın müəllimi əhatə edir və onların orta aylıq əmək haqqının 605 manata çatmasına imkan verir. Bu artımın təmin edilməsi üçün dövlət büdcəsindən əlavə olaraq illik 240 milyon manat. Bu ilin sentyabr-dekabr ayları üzrə isə 73 milyon manat vəsait ayrılacaq. Cənab Prezident tərəfindən imzalanmış sərəncam hesab edirik ki, bu istiqamətdə işlərin daha da inkişaf etdirilməsi və əldə edilmiş bu vektorun davamını bir mənalı olaraq təmin edəcək. İndi ilk beşi sayəsində çalışan idarə edicilərin eyni zamanda təlim ustalarının da əmək haqqlarının 1 sentyabr 2019-cu il tarixdən deməli məbləğin artırılması barədə cənab prezident sərəncam imzalamışdı. Təxminən 160 min nəfər təsir işinə şamil ediləcək. 20%-dən 50% arasında əmək haqqlarının artırılması həyata keçiriləcək ki, bu da Azərbaycan vətəndaşının sosial rifah halını bir daha yaxşılaşdıracaq. Əgər birinci kvartalda ilk etapda 4 milyon vətəndaşa şamil olunursa, bu fərman və sərəncamlar daha 2 milyon vətəndaşımızın həyat şəraitini yaxşılaşdıracaq. Bu həm cənab prezidentin özünün humanist xarakterindən irəli gəlir, digər tərəfdən Azərbaycan dövlətinin sosial mahiyyətindən irəli gəlir. Bu ilin əvvəlindən etibarən dövlət başçısı tərəfindən qəbul edilən qərarlar qlobal iqtisadiyyatda baş verən neqativ meyillərin ölkə əhalisinin sosial təminatına mənfi təsirini minimallaşdırmağa imkan vermişdirsə, növbəti sərəncamlar əhalinin gəlirlərinin artmasına, yığım imkanlarının genişlənməsinə şərait yaradacaq. Ailə büdcəmiz yaxşılaşacaq deyən ictimaiyyət nümayəndələri də Prezident İlham Əliyevin əmək haqqlarının artırılması ilə bağlı ötən gün imzaladığı sərəncamları rəğbətlə qarşılayırlar. Müəllimlərin əmək haqqının artırılması ilə bağlı bir sevinclə rastlaşdıq və bütün müəllimlərimiz bunu sevinc hissi ilə qarşıladılar. Əlbəttə ki, bu onların sosial rifah halının yaxşılaşmasına böyük təsir göstərəcəkdir. 20% bəli, gəlirləri artır. Biz cənab prezidentə verdiyi bu sərəncama görə, əhalinin sosial rifah halının yaxşılaşması naminə verdiyi bu sərəncama görə öz təşəkkürümüzü bildiririk. Məsələn, bizdə hardasa bir 6-7 nəfəri sevindirir. Çünki hamı bilavasitə bu sahədə işləyənlərdir. Biz müəllimlərlə yanaşı, məktəbdə işləyən, az təminatlı bütün ailələri ürəkdən sevindirdi. Minimum əmək haqqının 250 manata qalxması bu hər bir ailə üçün böyük gəlir mənbəyi deməkdir. Mən çox təşəkkür etmək istəyirəm möhtərəm prezidentimizə. Bu qədər ata-analara bu qədər qayğı göstərdi. Mən 30 ilə yaxındır ki, bir eyni məktəbdə müəllimə işləyirəm. 175 sayılı məktəbdə müəllimə çalışıram və əlbəttə ki, çox ruhlandırdı bizi. Ona görə ki, bizim uşaqlara verdiyimiz zəhmətimiz, bizim gələcəyi xeyirli övladları böyümək üçün verdiyimiz zəhmətimiz əlbəttə ki, bu cür prezidentimiz tərəfimizdən həmişəki kimi dəyərləndirilməsi bizi üçün əlbəttə ki, çox xoşdur. Biz də bu şad xəbəri aldıq, gözəl xəbəri aldıq. Bizim maaşımızda hardasa 40% artım var.
bizi bu biraz da ruhlandırır. Bizim evdə pensiya alan da var. Mənim maaşımdan əlavə də onun pensiyasına əlavə gəlir. Bu ümumilikdə bizim büdcəmizin artması deməkdir. Əlbəttə sevinirik biz, çox sevinirik. Bunun üçün də biz cənab prezidentinə öz təşəkkürümüzü bildiririk. Əvvəl mən 120 manat əmək haqqı alırdım. Bağban olaraq 120 manat alırdım. Sonra prezidentimiz əməklərimizin minimum əmək haqqını qalxızdı, oldu 180 manat. Artıq indi isə 250 manata qalxır əmək haqqımız. Bu da bizim üçün böyük bir sevincdir. Ayda ailəyə elə bir ki 100% əlavə qazanc daxil olacaq. Təəssüf ki, ailə dediyimiz bütün və bölünməz qala bəzən sarsılır. Tərəflər arasında xoşa gəlməz məsələlər müzakirə olunmağa başlayır. Məsələn, aliment kimi. Əksər hallarda bu tərəflərin uzun sürən müasisəsinə nə də gətirib çıxarda bilir? Bu zaman qanun nə deyir? Hansı halda aliment ödənilməyə bilər? Bugün məhkəmələrdə ən çox baxılan proseslərdən biri alimentin verilməsi ilə bağlıdır. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinə də alimentin ödənilməməsi ilə bağlı çoxsaylı müraciətlər olur. Bu problemlər problemlərdən dolayı, yəni komitəyə də müraciətlərin sayı son vaxtlar çoxalmaqdadır. Biz bu problemdən çıxış yolu kimi əsas olaraq vətəndaşlarla sadəcə hüquqi maarifləndirmə aparırıq ödənişlərin ödənilməsi istiqamətində. Bunun heç bir effekti olmayanda artıq müvafiq orqanlara bununla bağlı müraciət edirik ki, ödəmələr həyata keçsin. Alimenti ödəməkdən boyun qaçıran valideynə qarşı Ailə Məcəlləsinin 64-cü maddəsi ilə valideynlik hüququndan məhrum edilmə haqqında iddia qaldırıla bilər. Qanunla minimum aliment 160 manatdır. Məbləğin yuxarı yaxud aşağı həddi məhkəmə yolu ilə müəyyən olunur. Əgər tərəflər arasında razılıq varsa, bu öhdəlikdən azad oluna bilər. Ümumiyyətlə, uşağı saxlamaq hər iki valideynin borcudur və belə deyək, qanunvericilikdə belə bir hal nəzərdə tutulmayıb ki, valideyn boyun qaçıra bilsin bu öhdəliyindən. Hətta alimenti ödəməməyin özü qərəzli olaraq qəsdən alimenti ödəməkdən yayınma valideynlik hüququndan məhrum etmənin əsaslarından biridir. Lakin alimentin ödənilməsi ilə bağlı qanunda bəzi istisnalar mövcuddur. İlk növbədə bu aliment ödəyən valideynin sağlamlığı ilə bağlıdır. Əgər onun əmək qabiliyyətinin məhdud olduğu məhkəmədə öz təsdiqini taparsa, valideyn aliment ödəməkdən azad edilə bilər. İkinci hal isə uşağın yaşı ilə bağlıdır. Uşaq 18 yaşına çatdıqda artıq ata-ana fərqi yoxdur. Valideyn aliment ödəməkdən azad olunur. Amma ki, o demək deyil ki, 18 yaşına qədər əgər onun borcu yığılıbdırsa, o borcu uşaq 18 yaşına çatdıqdan sonra da ödəməlidir. Sadəcə olaraq 18 yaşında artıq alimentin hesablanması dayanır. Ailənin tam və ya natamam olmasından asılı olmayaraq istənilən halda gələcəyimiz olan uşaqlar sağlam və xoşbəxt böyüməlidir. Bunun üçün isə hər bir valideyn çalışmalıdır. Maya İmran, Tural Süleymanov. Bəli, əməkdaşımız çox düzgün vurguladı. Biz həyatımızı istədiyimiz kimi yaşaya bilərik, amma bundan uşaqlar əziyyət çəkməlidir. Onları xoşbəxt, sağlam böyütmək hər bir valideynin borcudur. Tamamilə razıyam, sənan, amma bir şey danmaq olmaz ki, biz bir xalq kimi öz ailəmizə, övladlarımıza çox bağlı oluruq. Hələ uşaqlarımız xəstələnəndə özümüzə yer tapa bilmirik. Bir balaca hərarətləri qalxanda valideynlər narahat olmağa başlayırlar. Əslində hərarət virus infeksiyası fonunda yüksəlir. Xəstəlik çox vaxt orqanizmdə hərarətin artması ilə başlayır. Bir qədər sonra digər əlamətlər özünü biruzə verir. Əməkdaşımız Yetər Kərimli bədən hərarətini aşağı salan təbii vasitələrdən danışacaq. Bədəndə hərarətin yüksəlməsi immun sisteminin güclü olduğundan xəbər verir. Onun dərman və digər vasitələrlə aşağı salınması orqanizmin müdafiə qabiliyyətini zəiflədir. Mütəxəssislərin fikrincə ciddi səbəb olmadan, yəni termometrin göstəricisi 38.5 dərəcəni keçmədikdə dərman qəbul etməyə ehtiyac yoxdur. Qızdırma orqanizmin infeksiya ilə mübarizəyə başladığını göstərir. Bəs bədən hərarəti yüksələn zaman nələr etmək lazımdır? Hərarətin aşağı salınması üçün ilk olaraq qızdırması olan adamın paltarlarını yüngülləşdirin. Əgər hərarəti yüksələn körpədirsə, onun əynindəki bezi çıxarmaq lazımdır. Həkimlər məsləhət görür ki, 1 litr ilıq suya 1 xörək qaşığı üzüm sirkəsi əlavə etmək və həmin məhlulla bədəni ovxalamaq xeyirlidir. Amma uşaq qızdırmadan titriyirsə, onu çimzdirmək və ovxalamaq olmaz. Ayca, sakit ol, qızım. Sakit ol, anacan. Ayca, sakit ol.
qızdırmanı aşağı salmaq üçün daha təsirli təbii üsullar da var. Bunlardan biri də moruq mürəbbəsidir. Moruğun təsir edici və qızdırma salıcı təsiri tərkibində küllü miqdarda asetil salisil turşusunun, yəni təbii aspirinin olması ilə əlaqədardır. Hərarəti salmaq üçün ən yaxşı vasitələrdən digəri portağaldır. 4 dilim portağalın şirəsi sıxılaraq üzərinə 50 milli ilıq su tökülür və dərhal içilir. Bu qarışığı gündə 3-4 dəfə qəbul etmək olar. Nənəcan, qışda qara çöndə sən mənə qırmızı dərman vermişdin, ha? Yadındadır? O nə? Soruşuram. Az o it fırını çişəyin deyiri. Qızdırmanın qənibidir. Bıçaq pendiri kəsən kimi kəsir. Temperaturu aşağı salan daha bir vasitə bədənin damarlar keçən hissələrinə, yəni ayaq, qol, büküş hissələrinə, alına və boyuna ilıq dəsmalın qoyulmasıdır. Sağlam olun. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 90 qəpiyə, 1 ingilis funtu 2 manat 13 qəpiyə, 1 türk lirəsi 28 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azərlight markalı neftin 1 barelə 63 dollar 35 sentə, qızılın 1 unsiyası 2281 manat 37 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 26 qəpiyədir. Qoç, bugün müsbət emosiyalar və adrenalin axtarışında olacaqsınız. Vəzifə öhdəliklərinizi, verdiyiniz sözləri tutmaqda çətinlik çəkəcəksiniz. Yeni tanışlıqlar eşq macerasının başlanğıcı ola bilər. Ağıllı məsləhətləri dinləyin. Bəlkə o zaman bir çox ciddi səhvlərdən yayına bildiniz. Buğa, yaxşı ideya və yeni planlarınız çoxdur. Bunları reallaşdıra bilsəniz, qarşınızda yeni imkanlar açılacaq. İntellektual potensialınızın yüksək olması ən mürəkkəb məsələni belə qısa müddətdə həll etməyə imkan verəcək. Sakit və soyuqqanlı davranışınıza görə sizi daş ürəkli və laqeydlikdə ittiham edəcəklər. Əkizlər, ünsiyyət və yeni tanışlıqlar üçün çox münasib gündür. Yeni eşq macerasının başlaması ehtimalı böyükdür. Amma hisslərin dərinliyi hələlik sual altındadır. İşgüzar adamlar üçün bugün biznesin genişləndirilməsi və sərfəli müqavilələrlə yadda qalacaq. Sürprizlər, pul və dəyərli hədiyyələr ala bilərsiniz. Xərçəng, xırda problemlər çox olsa da nə əhvalınıza, nə də baş verən hadisələrə təsiri olmayacaq. Düzgün yanaşma ilə istədiyinizə nail ola bilərsiniz. Ev işləri ilə məşğul olmaq faydalıdır. Yaxınlarınız da sizə həvəslə kömək edəcəklər. Sevdiyiniz insandan yardım istəməkdən çəkinməyin. O buna hətta sevinər. Şir, gözəl ideyalar gələcək üçün maraqlı planlarınız var. Amma tələsməyin, daha yaxşı məqamı gözləməlisiniz. Bugün neqativ hallar da yaşaya bilərsiniz. Ən doğrusu olanlara əhəmiyyət verməməkdir. Yaradıcı potensialınız yüksəkdir. Müxtəlif şənlik və əyləncələrin təşkilində iştirakınız uğurlu olacaq. Qız, parlaq, yadda qalan, üstəlik məhsuldar gündür. Həyatınızı kökündən dəyişə bilərsiniz. Yetər ki, istəyin. Dəyərli məsləhətləriniz ətrafdakıların diqqətindən yayınmayacaq. Lakin qeyri-sabit emosional fon bugün üstünlük təşkil edəcək. Xüsusilə, böyük kollektivdə işləyən bu bürcün nümayəndələri üçün çətin olacaq. Tərəzi, gərgin gündür. Fikirlərinizi, planlarınızı nizama sala bilmirsiniz. İri alış-veriş etmək, daşınmaz əmlakın alqı-satqısı yaxud icarəsi ilə bağlı sənədləri imzalamaq məsləhət deyil. Vəziyyəti yaxşıya doğru dəyişmək öz əlinizdədir. Cəhd edin, hər şey alınacaq. Qısa müddətli səfərlər üçün münasib gündür. Əqrəb, işlər sizin istədiyiniz tərzdə getmir, planlarınız dağılır, yeni şəraitə uyğunlaşmaq lazım gəlir. Bir çox əqrəblər özlərini köməksiz hiss edəcək. İnandığınız insanların dəstəyindən məhrum olmağınız işləri daha da çətinə sala bilər. Ümumiyyətlə, böyük işlərə girişməyin. Oxatan, bu bürcün nümayəndələrini uğur deyil, ətrafdakıların fikri daha çox maraqlandırır. Qələbənizə diqqət çəkmək, yaxşı cəhətlərinizi nümayiş etdirmək üçün çox əziyyət çəkirsiniz. Bu, sizin xeyli vaxtınızı və gücünüzü alır. Davranışlarınızı nəzərdən keçirmək və fəaliyyət sayənizdəki öhdəliklərə ciddi yanaşmaq vaxtıdır. Oğlaq, bugünün uğurlarının miqyası sizdən asılıdır. Əgər tənbəlliyin daşını atsaz, düşündüyünüzdən də böyük işlər görə bilərsiniz. Ruh yüksəkliyi və nikbinlik isə istənilən problemi aradan qaldırmağa kömək edəcək. Uzun müddətdir daşınmaz əmlak və ya avtomobil almaq istəyənlərə maraqlı təkliflər ediləcək. Dolça, ətrafdakılarla heç cür dil tapa bilmirsiniz. Bu həm işgüzar, həm də şəxsi münasibətlərə aiddir. Fikirləri dolaşıq düşən dolçalar günahı ətrafdakılarda görürlər. Tamamilə yalqız qalmaq riski ilə üz-üzəsiz. Pulunuzu düşünmədən xərcləyirsiniz. Daha diqqətli olun.
Balıqlar, qələbə qazanmaq istəyirsiniz, amma bunun üçün heç bir iş görmürsünüz. Tənbəllik, ehtiyatsızlıq, səliqəsizlik çoxsaylı xırda itkilərə yol aça bilər. Yaxınlarınıza qarşı diqqətli olun, onların yanında olmağa çalışın. Sizi bezdirən və bədbinlik gətirən insanlardan qaçın. Bəli, əziz tamaşaçılar. Pərvinin ən çox diqqətlə izlədiyi rubrika. Elə tamaşaçılarımızın da çox sevdiyi rubrikadır, Sənan bu. Qeyd elədikdə ki, yəni astroloqlar bugün sənə vəd edir ki, biraz yalqız qalma ehtimalı var. Amma inanmıram, sən çox pozitiv birisən əslində. Mən məsləhət görürüm ki, gəlin təqvim rubrikasını izləyək. Bugün hansı hadisələrin əlamətlər olub? Bəli, iyunun 20-ci gününü yaşayır, əziz tamaşaçılarımız. Bugün də tarixdə bir çox hadisələrlə, kimlərin sad günü ilə, maraqlı hadisələrlə yadda qalıb, gəlin təqvim rubrikasına nəzər salaq. iyunun 20-sində tanınmış ixtiracı Samuel Morze teleqrafı patentləşdirib. O, kəşf etdiyi teleqraf aparatının köməyi ilə özünün yaratdığı kod vasitəsilə ilk teleqramı göndərib. Bu qurğu 1851-ci ildə Avropanın teleqraf xətləri üçün standart kimi rəsmi olaraq təsdiq edilib. 2000-ci ildən etibarən BMT-nin qərarı ilə 20 iyun tarixi Ümumdünya Qaçqınlar Günü kimi təqvimə daxil olub. Bu günün təsis edilməsindən məqsəd qaçqın və məcburi köçkünlərin acınacaqlı həyat şəraitini diqqətdə saxlamaq, onların problemlərini ictimaiyyətin nəzərinə çatdırmaq və yardım səylərini birləşdirməkdir. Qeyd edək ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində 1 milyondan çox azərbaycanlı doğma yurd yuvasını tərk edib. Azərbaycan ərazilərinin dərhal və qeyri-şərtsiz boşaldılması haqqında BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini Ermənistan hələ də icra etmir. 1877-ci ilin bugünündə Alexander Graham Bell dünyanın ilk ticari telefon xidmətini yaradıb. Graham Bell bəşəriyyətə həm də ilk telefon ixtiracısı kimi də məlumdur. 1895-ci il iyunun 20-sində Baltik və Şimal dənizlərini birləşdirən Kil kanalı istifadəyə verilib. Uzunluğu 98 kilometr, eni 100 metrdən artıq olan bu kanal Avropanın ən böyük dəniz yollarından biridir. 1943-cü ilin bugünü Şimali Kanadada yeni kraterin aşkar edilməsi ilə yadda qalıb. Krebik krateri adlanan bu relyef forması öz növündə ən böyük ölçülü hesab olunur. Müzik 1991-ci il iyunun 20-sində Almanya Parlamenti Federativ Respublikanın paytaxtının Bonn-dan Berlinə köçürülməsi ilə bağlı qərar qəbul edib. Öz tarixi dövründə Berlin bir neçə dəfə Alman dövlətlərinin paytaxtı olub. 1990-cı ildə Almanyanın birləşməsindən sonra növbəti dəfə bu şəhər paytaxt statusu qazanıb. 1993-cü ilin bu təqvim günündə Lamanş kanalının altında inşa edilən tuneldə qatarların hərəkəti ilk dəfə sınaqdan keçirilib. Fransa ilə İngiltərəni birləşdirən bu tunel dəmir yol xəttinin uzunluğuna görə dünyada üçüncü yerdə qərarlaşıb. 20 iyun zoopark şəraitində saxlanılan fillərin müdafiəsi və qorunması günüdür. İlk dəfə 2009-cu ildə qeyd olunan bu gün zooparklarda saxlanılan fillərin problemlərinin qabardılması, eləcə də onların şəraitlərinin yaxşılaşdırılmasına yönəlib. 1898-ci il iyunun 20-sində görkəmli aktyor xalq artisti Əli Qurbanov anadan olub. Əli Qurbanov 50 ildən artıq dövr ərzində böyük səhnədə olub. Bu müddətdə 200-ə yaxın müxtəlif səpkili rollarda çıxış edib. 40 il Azərbaycan Film Kinostudiyasının filmlərində çəkilən aktyor Almaz, Böyük Dayaq, Qara Daşlar, Köroğlu filmlərində irili xırdalı xarakterik obrazların yaradıcısı kimi yadda qalıb. 20 iyun aktyor rejissor Salman Dadaşovun doğum günüdür. 1922-ci ildə anadan olan aktyor əmək fəaliyyətindən 1939-cu ildən başlayaraq müxtəlif mədəniyyət qurumlarında çalışıb. Uzun müddət Sumqayıt teatrının rəhbəri kimi fəaliyyət göstərən Salman Dadaşovu tamaşaçılar bir çox ekran əsərlərində yaratdığı obrazlardan da tanıyırlar. Onun böyük ürəyi uzaq sahillərdə Köroğlu kimi milli kino nümunələrinin ərsəyə gəlməsində Salman Dadaşovun da xidmətləri olub. 1921-ci il iyunun 20-sində görkəmli bəstəkar xormeyster xalq artisti Cahangir Cahangirov anadan olub. O, Arazın otayında vokal simfonik poemasının Dostluq haqqında mahnı, Füzuli, Nəsimi kantatalarının Sabir, Hüseyin Cavid 59, Böyük Qələbi oratoriyalarının Azad Xanəndənin taleyi operalarına və mahnıların müəllifidir. Bununla yanaşı Cahangir Cahangirov bəstələri teatr tamaşalarında Yenilməz Batalyon, Köroğlu, Dəli Kür filmlərində də səslənib. Dəli Kür filminə xüsusi rəng qatan Ana Kür və Bayatılar mahnılarının bəstəsi də məhz Cahangir Cahangirova məxsusdur. Anamın gözləri yoldadır bircə gümanı, bircə mənə qalmış gümanı, gidim görməziz anamı, aqanlı dağlar.
Xalq artisti Süleyman Ələsgərov, onu bizə sevdirən bizim Cəbiş müəllim filmindəki müəllim obrazı olub. Bugün sevimli aktyorumuzun doğum günüdür. Aktyorun qızı Sevil Əhədova əməkdaşımız Əli Novruzəliyev ilə görüşərək xatirələrini ATV Səhərlə bölüşüb. Gəlin, birlikdə baxaq. Mənə indi də elə gəlir ki, mənim atam həyatdadır, dəyişməyib dünyasını. İndi də elə bilirəm ki, yanımdadır, evin içindədir. Sənətin çox sevən insan idi. O, Cəbiş müəllim filmində, Cəbiş müəllimin obrazını yaradanda mən tam əminliklə deyə bilərəm ki, o özünü oynayırdı, özünü yaradırdı. Həyatda necə idi, filmdə də elə özün yaradırdı. Mərhaba. Başıma gəldin. Anaya kömək eləmək lazımdır. Nə yersən belə? Mıx, ləzzət. Bizim Cəbiş müəllim filmi elə bil ki, atamın vizit kartı oldu. Atamdan qabaq Rıza Təhmasibi dəvət eləmişdilər həmin Cəbiş müəllim roluna. Ancaq sonra rəhmətli Həsən müəllim atamın üzərində dayandı. Çox məşqlər olurdu, bizə gəlirdilər, neçə dəfə çəkiliş meydançasından fasiləyə çıxanda fasilələrdə bizə gəlirdilər, evimizdə söhbətlər olurdu. Sən mənim baharımsan, yazımsan, ürəyimin parçası, kəmanımsan, sazımsan, mavi gözlü, sarşın saçlı, şöhrətimsən, şanımsan, baban sənə qurban olsun, bu sözlərə layıqsan. Ümumiyyətlə, mənim atam çox rəngarəng amplalı aktyor olub. O, elə bil ki, o teatrda səhər Hacı Qəmbər rolunu oynayırdı səhnədə. Axşam Ovodda Montanelli, faciəvi bir rol oynayırdı. Tragik rollara daha çox üstünlük verirdi. Həmişə də onun bir arzusu vardı, Kral Liri oynamaq istəyirdi səhnədə. Nəysə sonra ona qismət olmadı. Bu kömürcüklər bir-birinə yaxınlaşanda əvvəlcə bərk səs çıxacaq. Bunların arasında alov qövsə əmələ gələcək. Bugün Ümumdünya Qaçqınlar Günü qeyd olunur. Dünyanın bir çox ölkələrində öz doğma torpaqlarından didərgin düşən qaçqınlarımız var. Təəssüf ki, ölkəmizdə də qaçqın və məcburi köçkün həyatı yaşayan kifayət qədər vətəndaşlarımız var. Qaçqınların və məcburi köçkünlərin həyat şəraitini yaxşılaşdırılması bugün dövlətimizi maraqlandıran əsas məsələlərdən biridir. Bu istiqamətdə qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi prezidentin müvafiq tapşırıqlarına uyğun olaraq planlı şəkildə işlər həyata keçirir. Yüzlərlə məcburi köçkün ailələrinin mənzil mənşət şəraiti yaxşılaşdırılır və bu tipli tədbirlər qarşıdakı aylarda da davam etdiriləcək. Mövzu ilə bağlı studiyamıza qonaq dəvət etmişik. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Beynəlxalq Əlaqələr, İnformasiya və Mətbuat Xidməti Departamentinin direktoru müavini Elşən Əliyev bizimlədir. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun. Elşən müəllim, az əvvəl də qeyd etdik, bugün Ümumdünya Qaçqınlar Günüdür və beynəlxalq müstəvidə qaçqınlar hüquqlarının qorunması istiqamətində hansı işlər görülür? Bugün Ümumdünya Qaçqınlar Günü siz elan elədiniz. BMT-nin qərarına əsasən 2000-ci ilin dekabrın 4-də BMT-nin Baş Assambleyasının qəbul etdiyi qətnamə əsasında bütün dünyada qeyd olunur. Bu, belə deyək də, əlamətlər günün biraz tarixinə toxunmaq istərdim. Bu, əslində, Afrikada qeyd olunubdur bugün, məhz bugün, 20 iyun günü. Afrikada qaçqınlar günü kimi qeyd olunubdur. Sonralar Birləşmiş Millətlər Təşkilatı bunu bütün dünyada qeyd eləməyi
lazım bilikdir və Afrika ölkələri də bundan razılaşıblar. Afrika niyə Afrikada daha çox qeyd olunur? Yəni qaçqınların çox böyük bir hissəsi Afrikada. Yəni Afrika ölkələrində qaçqınların sayı daha çoxdur və bütün dünyada BMT-nin son BMT Ali Qaçqınlar üzrə Ali Komissarlığının məncə məlumatına görə hal-hazırda dünyada 70 milyona yaxın qaçqın və yaşadığı yerdə yerini dəyişən şəxslər var. Yəni, məcburi köçkünlər biz deyirik onlara. Bu çox böyük rəqəmdir və son illərdə bilirsiniz, dünyada baş verən hadisələr zəminində artıbdır. Suriyada, İraqda və digər dünyanın o münaqişələr olan ölkələrində baş verən hadisələr qaçqın ordusunun yaranmasına səbəb olub və bilirsiniz ki, Avropada böyük bir problem yaranıbdır. Qaçqınlar ordusu Avropaya axışır, Amerikaya gedənlər var, başqa digər ölkələrə gedənlər var və ciddi problemlər yaradır və dünya bu işinə məşğuldur. Sözün düzü, Birləşmiş Millətlər Təşkilatı və digər beynəlxalq təşkilatların hansı qanun verir, düz bu hal-hazırda o qaçqın ordusunu yerləşdirmək, onlarla o işi tənzimləmək üçün Avropa səviyyəsində, dünya səviyyəsində hansısa aparıcı dövlətlər müxtəlif qərarlar qəbul edirlər. Amma bu qaçqınların statusu haqqında konvensiya 1951-ci ildə qəbul olunubdur. Yəni, bugün o konvensiya qüvvədədir və əsasən o konvensiya əsasında tənzimlənir qaçqınların hüquqi məsələləri. Qaçqınlıq elə bir problemdir ki, bu tarixi köklər var, bilirsiniz, bu tarix boyu müharibələr, müxtəlif münaqişələr, ölkə daxilində baş verən ixtişaşlar insanların öz doğma yerlərini tərk etməsinə səbəb olubdur. İndi Azərbaycanda qaçqınlıq və məcburi köçkünlük problemində tarix kökləri var. Bilirsiniz, bu 19-cu əsrin haradasa ortalarından Azərbaycan ərazisinə ermənilərin köçürülməsi prosesindən sonra başlamış bir problemdir. Ermənilər daha çox torpaq əldə etmək, daha çox ərazilər tutmaq üçün olduqları, köçürüldükləri yerlərdə Azərbaycanlılara qarşı deyək ki, təzyiq göstəriblər Azərbaycanlılara və ötən əsrin əvvəllərindən də başlayaraq artıq bu təzyiqlər açıq münaqişələrə çevrilirdi. Bilirsiniz, 1905-ci ildə, 1918-ci ildə erməni deməli, ixtişaşlar olubdur, ermənilərin Azərbaycanlara qarşı deyək ki, çıxışlar olubdur, Azərbaycanlıları sıxışdırıblar, öz doğma yerlərindən qovublar. Sonralar Sovet hakimiyyəti dövründə bu artıq hətta Sovet hökumətinin dövlət siyasəti səviyyəsinə gəlib çıxıb, bilirsiniz, 48-ci ildə, 1948-54-cü illərdə Azərbaycanlıların Ermənistandan köçürülməsi haqqında keçmiş Komünist Partiyasının siyasi bürosu Sovet hökuməti qərar çıxardı və onun demək olar ki, bir xeyli yəni azərbaycanlılar öz bugün bizim Qərbi Azərbaycan adlandırdığımız hal-hazırda Ermənistan Respublikası yerləşən ərazilərdən doğma torpaqlarından zorla, əslində zorla köçürülüblər. Əslində o Sovet hökumətinin qərarı güya könüllü köçürülməkdir, amma köçürülmə prosesi zorla aparılıbdır. Hətta Qərbi Azərbaycanda bizim elə yaşayış məntəqələrimiz olubdur ki, o yaşayış məntəqələrinin sakinləri, o kəndlərin sakinləri köçmək istəmiyiblər. Hətta belə faktlar var ki, deyiblər əgər ermənilər gəlir deyirsiniz də xaricdən falanla yerləşdirirsinizsə, ev yoxdur, onlar bizim evlərdə yerləşdirirlər, biz köçüb qarşı tərəfdəki boş yerdə yaşayacağıq. Amma torpaqlarımızı tərk eləməyəcəyik. Yəni, bu proses belə olubdur. Bir də 1988-ci ildən başlayan hadisələrdən xəbər, yəni da bütün dünya bundan xəbəri var. Ermənilərin həmin Sovet hökumətinin belə deyək də boşluğundan istifadə eləyək yaratdığı o Dağlıq Qarabağ məsələsi, ərazi iddiaları son nəticədə 250 mindən çox Azərbaycanlının Ermənistan Respublikası ərazisindən köçürülməsinə səbəb Azərbaycana zorla köçürülməsindən nəticələnib və Azərbaycanın daxilində Dağlıq Qarabağda əvvəlcə separat deyək hərəkat, sonra da müharibəyə çevrilmiş və Ermənistan Azərbaycana qarşı hərbi təcavüzünə çevrilmiş hadisələr nəticəsində 1 milyona yaxın, biz bu rəqəmi belə səsləndiririk, 1 milyona yaxın Azərbaycan Respublikasının vətəndaşı öz doğma yurdunu tərk eləməli və Azərbaycanın digər ərazilərinə köçməli olubdur ki, bugün biz onlara məcburi köçkün deyirik və məcburi köçkün statusu var onların. Azərbaycanda bu məcburi köçkün və qaçqınların statusu, qanun, hüquqi, o problemin hüquqi bazası haqqında danışsaq, bu bizim Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə bilirsiniz, Azərbaycanda dövlət
quruculuğu prosesi biz bir neçə gündən əvvəl qeyd elədiyimiz 15 iyun qurtuluş günü həmin hadisədən sonra həqiqi dövlət quruculuğu başlayıbdı və bu dövlət quruculuğu prosesində qasqınlar və məcburi köçkünlər problemində həll istiqamətində sistemli siyasət həyata keçirilməyə başlayıbdı. Ulu Öndərin rəhbərliyi ilə 98-ci ildə, 99-cu ildə 98 və 99-cu illərdə iki qanun qəbul olunubdu. Qaçqınların məcbur köçkünlərin statusu haqqında qanun qəbul olunubdu. Sonra onların sosial müdafiəsini təmin eləmək üçün xüsusi qarici qanun qəbul olunubdu və ilk dəfə dövlət proqramı qəbul olunubdu. Yəni, dediyiniz bu tarixi belə deyək, şəraitə, mənzərəyə nəzər saldıq biz, amma doğru qeyd edirik ki, Azərbaycanda qaçqınlarla bağlı uzun illərdir ki, yəni bizdə də belə bir məsələ var, belə bir problem var. Amma dövlət hər zaman qayğısını, diqqətini göstərir, xüsusilə də mənzillə, mənzil təminatı məsələsinə biraz toxunardıq biz. Yəni neçə ailə bu günə qədər mənzillə təmin olunub? Mən belə bir şey deyim də, məcbur köçkünlər bayaq qeyd elədim, yəni əslində bayaqçı söhbətinin davamı olacaq bu. Qaçqınların və məcbur köçkünlərin birinci məsələsi sözü ki, onların yerləşdirilməsi məsələsidir. Məcbur köçkünlər, qaçqınlar yaşayış yerlərindən təmin olunmalıdır. İlk vaxtlarda bu ciddi problemlər yaradırdı. Bilirsiniz, çadır düşərgələri var idi, fin tipli evlər var idi, müxtəlif belə deyək, torpaq hətta qazmalarda yaşayırdı adamlar. İlk dəfə Ulu Öndərin vaxtında bu prosesin həllinə başladı. Bu məsələnin problemin həllinə başlanılıbdı. Və 2000 mən biraz irəli gəlim deyim ki, vaxtımız qısa oldu. 2007-ci ildə çadır şəhərciklər ləğv olunubdu. 2011-ci 12-ci ilə qədər fin tipli evlər ləğv olunubdu. Hal-hazırda qaçqınların böyük əksəriyyətinin 300 minə yaxın məcburi köçkünün mənzil problemi həll olunubdu. Onların 280 minə yaxını son 16 ildə mənzil şəraitini yaxşılaşdırıbdır. Dövlətimizin başçısının həyata keçirdiyi siyasət, sosial siyasət sayəsində. Və mütəmadi olaraq diqqətlidirlər, çünki hər zaman da kimdə ki təmin olunub, onlar mütləq şəkildə mərhələli şəkildə onların mənzil şəraitində tədbirlər görülür. Təşəkkür edirik studiyamızın qonaq oldunuz. Çox sağ olun. Çox sağ olun. Əziz dostlar, bugün Bakıda və digər şəhər və regionlarda hava neçə dərəcə isti olacaq? Gəlin hava məlumatını izləyək. Salam, hər vaxtınız xeyr olsun, xoş gördük hər birinizi. Baxdıqca baxılan ATV kanalında hava məlumatına baxırsınız. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bugün aldığımız hava məlumatını diqqətinizə çatdıracağım. Ordubad, Cufa, Naxçıvan, Şahbuz və Şərurda havanın temperaturu gündüz saatlarında 36-33, gecə isə 17-19 dərəcə olacaq. Bu ərazilərimizdə yağmursuz hava gözlənilir. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər və Daşkəsən, Gədəbəydə havanın temperaturu gündüz saatlarında 21-26, gecə isə 11-16 dərəcə arası dəyişəcəyi deyilir. Qərb bölgəsində də yağmursuz hava hökm sürəcək. Qazax, Tovuz, Şəmkir, Göygöl, Göranboy, Ağdam, Füzuli və Cəbrayıl bölgələrinin hava durumuna gəlincə, burada havanın hərarəti gündüz saatlarında 33-35, gecə isə 20-22 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayılı, Axsı bölgələrində havanın temperaturu gündüz saatlarında 31-34, gecə isə 19-21 dərəcə arası dəyişəcəyi gözlənilir. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızır, Şamaxıda havanın temperaturu gündüz saatlarında 25-34, gecə isə 15-21 dərəcə olacaq. Mərkəzi Aran bölgəsində də yağmursuz hava hökm sürəcək. Mingəçevir, Biləsuvar, Ağdaş, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi və Kürdəmir. Bu ərazilərimizdə havanın hərarəti gündüz saatlarında 35-38, gecə isə 22-25 dərəcə olacaq. Masallı, Lənkəran, Astara, Lerik yardımlıda havanın hərarəti gündüz saatlarında 24-34, gecə isə 17-22 dərəcə olacaq. Gəncədə yağmursuz hava gözlənilir. Havanın hərarəti gündüz 35, gecə isə 21 dərəcə olacaq. Bakı və Abşeron yarımadasının havasının temperaturuna gəlincə, Sumqayıt havanın hərarəti gündüz 32, gecə isə 21 dərəcə olacaq. Bakıda yağmursuz hava gözlənilir. Mülayim şimal qərb küləyi əsəcək. Havanın hərarəti gündüz 33, gecə isə 24 dərəcə olacaq. Baxdıqca baxılan ATV kanalında hava məlumatına baxdınız. Hələlik.
Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 90 qəpiyə, 1 ingilis funtu 2 manat 13 qəpiyə, 1 türk lirəsi 28 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azərlight markalı neftin 1 barelə 63 dollar 35 sentə, qızılın 1 unsiyası 2281 manat 37 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 26 qəpiyədir. Üzeyir Hacıbəylinin yaratdığı məktəbin ən istedadlı tələbəsi olmuş Cahangir Cahangirov son dərəcə istedadlı və zəhmətkeş bir bəstəkar olub. Azərbaycan musiqi mədəniyyətinin inkişafında xüsusi xidmətləri olan bəstəkarın yaradıcılığında əsas yeri vətənə, xalqa, millətə, anaya olan məhəbbət mövzusunda bəstələdiyi musiqilər təşkil edir. Bəstəkarın Füzuli kantatası Azərbaycan musiqisinin parlaq sənət incilərindəndir. Bugün onun doğum günüdür. Məni candan usandırdın, cəfadan yar usanmazmı, usanmazmı? Fələklər yandı ahinən, muradın şəmi yanmazmı, muradın şəmi yanmazmı? Fələklər sular bulamaz mı?
arzular bulamaz mı? ATV-sə hər davam edir. Reket jurnalistikaya qarşı həyata keçirilən tədbirlərdə hüquq mühafizə orqanları ilə yanaşı vətəndaş cəmiyyəti institutları, o cümlədən Azərbaycan Mətbuat Şurası ilə peşəkar media orqanlarına əməkdaşlığı müsbət nəticələr verir. Son dövrlər reketçilik fəaliyyəti ilə məşğul olan şəxslərin ifşa olunaraq məsuliyyətə cəlb olunması qarşıya qoyulan fəaliyyətin effektivliyinə dəlalət edir. Nəticədə ayrı-ayrı vaxtlarda jurnalistika adı altında qeyri-qanuni fəaliyyət göstərmək, hədə qorxu yolu ilə kimlərdənsə pul tələb etməyə çalışanların sayı getdikcə azalır. Mətbuat Şurası media məkanında bu cür neqativ halların qarşısını alınması üçün ciddi tədbirlər görür. Mətbuat Şurasının şikayətlər üzrə komissiyası və reket jurnalistikaya qarşı mübarizə komissiyasının mütəmadi iclasları keçirilir. Bu iclaslarda hansı məqamlara toxunulur? Nəticələr necə olur? Bu barədə söhbətimizi Mətbuat Şurasının reket jurnalistikaya qarşı mübarizə komissiyasının sədri Vüqar Rəhimzadə ilə davam etdirəcək. Sabahınız xeyir olsun. Hoş gəlmisiniz. Hoşunuza gəldik. Çox təşəkkür. Sağ olun, sağ olun. Vüqar müəllim, elə haqqında danışdığımız reket jurnalistika ümumiyyətlə bütün dünyada qlobal bir problemdir. Və təəssüf ki, ölkəmizdə də peşə fəaliyyətindən istifadə edən və reket jurnalistika ilə məşğul olan jurnalistlərimiz də var, dırnaqarası jurnalistlər. Və elə bu məsələ ilə bağlı da dünən komissiyada son iclas keçirildi və komissiyada bu son iclasda müzakirə edilən məsələlərdən ən əsası ilə önəmlisi bu mövzuydu. Nəticələrdə çox təşəkkür edirəm. Ümumiyyətlə, Mətbuat Şurası olaraq sistemli və davamlı şəkildə bu hallara qarşı mübarizə aparılır və təkcə bu gün deyil və uzun müddətdir. Mətbuat Şurası yarandığı gündən Azərbaycanda söz, fikir azadlığının belə deyək ki, müəyyən mənada kölgə altına alan və fəaliyyətlərində qüsurlara yol verən, ümumiyyətlə, mətbuata aidiyyəti olmayan insanların mətbuata xələl gətirməsinin, ləkə gətirməsinin qarşısını alması ilə bağlı isə bilirəm ki, kifayət qədər mübarizə aparır və təkcə deyək ki, 2008-ci ildə xüsusilə bu mübarizənin aktiv şəkildə reallaşdırır. Nə üçün ki, 2008-ci ildə jurnalistlərin növbəti qurultayında belə bir komissiyanın yaradılması zərurəti ortaya çıxdı və jurnalistlər təkidlə tələb etdilər ki, belə bir komissiya yaransın, doğrudan da sağlam jurnalistikaya, sağlam belə deyək ki, medianın fəaliyyətinə kölgə salan, mənfi təsirlər göstərən belə reket əməlləri ilə məşğul. Əslində bu reket bu cinayətkardır. Bir mənalı şəkildə cinayət əməlləri ilə məşğullar, insanlardan şantaj yoluna, biz belə deyək ki, onun şəxsi həyatına, ailə həyatına müdaxilənin qarşısına alınması ilə bağlı belə deyək ki, tədbirlər görürük və bu kimsə hansısa deyək ki, bu sahəyə bir iş yeri kimi baxır və qazanc mənbəyi kimi baxır və gəlib soxulur bu üzr istəyirəm bu ifadəmə görə bu sahəyə və beləliklə öz sirkin niyyətlərini həyata keçirmək istəyirlər. Dünən də təbii ki, növbəti iclasımız bizim oldu. Həm şikayətlər komissiyasının, həm reket jurnalistikaya qarşı mübarizə komissiyasının iclası oldu ardıcıl şəkildə və bir çox məsələlər müzakirə olundu. Təbii ki, şikayətlər komissiyasında təxminən 5 məsələ vardı. Onlar
onların bir çoxları artıq belə deyək ki, yerindəcə öz həllini tapmışdı. Müraciətlər olmuşdu, yaxud da deyək ki, bir şikayətçi tərəf redaksiyaya müraciət eləyib və o deyək o narahatçılıq doğuran informasiyanın saytdan yaxud da deyək ki, hesab mətbuatından çıxarılmasını tələb etmişdi və bu hallar olduğuna görə artıq onların qapanmış hesab eləyirik və hesab olundu və əsasən bir qəzetlə bağlı, bir saytla bağlı daha doğrusu belə qüsurlu halların olduğu təsdiqləndiyi halda və bizə təbii ki, ünvanlandırıcı keçir jurnalistikə qarşı mübarizə komissiyasına ünvanlanıb və biz müəyyən sənədlərin olmaması üzündən və onun növbəti iclasa qədər o sənədlərin mətbuat şurasına təqdim etməsini tələb etmişik və yəqin ki, qısa müddət ərzində həmin saytın rəhbəri mətbuat şurasına təqdim edəcək aidiyyat sənədləri və araşdırmalardan sonra biz müvafiq qərarlarımızı verəcəyik. Reke jurnalistikə qarşı mübarizə komissiyasında növbəti iclası oldu və biz demək ki, saytla bağlı biz qərar qəbul etdik və 17 may tarixində şikayətlər komissiyasında həmin o sayta xəbərdarlıq olunmasına baxmayaraq mən burada adını çəkib reklam etmək istəmirəm o mənada və demək xəbərdarlıq olmasına baxmayaraq yenə həmin sayt davamlı və sistemli şəkildə Ağdaş rayon sakininə, iş adamına qarşı jurnalistlərin peşə davranış qaydalarının mütəmadi pozduğunun biz şahidi olduq və ona xəbərdarlıq olunmasına baxmayaraq bu demək o insanın bəli davam etdirdi, ona şantaj xarakterli yazılar verir və onu çirkin niyyətinə çatmaq üçün, hansısa deyək ki, məqsədə çatmaq üçün, belə çirkin məqsədinə çatmaq üçün pul vəsaiti almaq üçün deyək ki, o belə deyək ki, yaxud da hansısa işi həyata keçirtmək, reallaşdırmaq üçün, çirkin qeyri-qanuni bir əməli reallaşdırmaq üçün beləliklə ona şantaj xarakterli məlumatların yayılmasına yayılıb və davamlı şəkildə bu olduğuna görə biz belə bir qərar qəbul etdik ki, artıq o jurnalistlərin xəbərdarlıq olunmasına baxmayaraq peşə davranış qaydalarını sistemli şəkildə pozduğuna görə biz mətbuat şurasını tərtib etdiyi qara siyahıya onu saldıq. Azərbaycanda dövlətin, cənab prezidentin mediaya diqqəti göz önündədir. Yəni, bu məlumdur. Ölkəmizdə dövlət və media münasibətləri hansı səviyyədədir? Mən hesab edirəm ki, ümumiyyətlə, Azərbaycan dövləti və dövlət başçısı cənab prezidentimiz Azərbaycan mətbuatının inkişafına xüsusi önəm verir, xüsusi diqqət yetirir və təkcə bu gün deyil, ulu öndərimiz eyni zamanda Heydər Əliyev, istər Sovetlər dönəmində Azərbaycanın rəhbərliyi etdiyi dövrdə, istər müstəqilliyimizin bərpasından sonrakı illərdə Azərbaycanın rəhbərliyi etdiyi dövrdə daim jurnalistikaya, jurnalistlərə xüsusi önəm verir və artıq bilirsiniz ki, növbəti il 2020-ci ildə milli mətbuatımızın yaranmasının 145 ili tamam olur və bununla bağlı Azərbaycan doğrudan da bir model ortaya qoyub. Regionlarda tədbirlərin keçirilməsi, baş şəhərində böyük bir zirvə tədbirinin keçirilməsi, həm Mətbuat Şurası tərəfindən, həm Azərbaycan Respublikası Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondu tərəfindən və müəyyən dövlət qurumları ilə birgə layihələrin reallaşdırılması həyata keçirilir və hesab edirəm ki, kifayət qədər yüksək səviyyədə Azərbaycan müstəqil mətbuatı bu günləri inkişaf dövrünü yaşayır və cənab prezidentimizin qayğısı ilə, onun belə deyək ki, diqqəti ilə və mən ürəkdən təşəkkür edirəm öz kollektivimiz adından, jurnalistlər adından təşəkkür edirəm cənab prezidentimizə. Doğrudan da jurnalistikaya xüsusi diqqət yetirir və xüsusilə fondun yaradılması Azərbaycan mətbuat tarixində çox mühüm hadisələrdən biridir. Fond məsələn layihələr çərçivəsində redaksiyalara maliyyə yardımlarının göstərilməsi və eyni zamanda fərdi yazı müsabiqələrinin keçirilməsi ilə bağlı jurnalistlərin həm maddi durumunun yaxşılaşması və eyni zamanda onların peşəkarlığının artırılması yönündə kifayət qədər uğurlu işlər reallaşdırır və düşünürəm ki, bir çox ölkələr üçün nümunə olacaq, model olacaq bir artıq işlər reallaşdırılır. Azərbaycanda xüsusilə qeyd eləmək istəyirəm ki, mən 2010-cu ildə cənab prezidentimiz Mətbuat Şurası İdarə Heyətinin inzibati binasının açılışında və şura idarə heyətinin üzvləri ilə görüşündə jurnalistlərin mənzil məşə şəraitinin yaxşılaşmasına bağlı verdiyi bu qərar dünyada təkrar olmayan, analoq olmayan bir qərardır və bu günləri jurnalistlər bu qərardan kifayət qədər bəhrələnirlər. 500-ə yaxın mənzil artıq jurnalistlərin ailələrinin ixtiyarına verilib və tam təmənnasız və yüksək təmirli, yüksək səviyyədə inşa olunmuş və Bakımızın, şəhərimizin gözəlliyinə gözəllik qatan hesab edirəm ki, çox gözəl bir mənzillərindən təmin olunub jurnalistlər. Yeri gəlmişkən elə jurnalistlər üçün inşallah 3-cü binanın inşası artıq davam çox artıq demək olar vəziyyət belədir ki, demək artıq işlər, tikinti işləri yekunlaşmaq üzrədir və mənim məlumatıma görə, mənim demək əldə etdiyimiz məlumata görə növbəti il bu binanın jurnalistlərin demək ixtiyarına verilməsi nəzərdə tutulur. Bilirsiniz ki, iki bina indi
indiyə qədər ixtiyarına, jurnalistlərin ailələrinin ixtiyarına verilibdir. Biri 2013-cü ildə 156 mənzildən ibarət iki girişli çox gözəl bir bina istifadəyə verilib və qısa müddət bundan öncə 2 il təxminən bundan öncə də 255 mənzildən ibarət növbəti 3 girişdən ibarət növbəti bina istifadəyə verilib. Hesab edirəm ki, bu binada böyüklüyünə görə artıq bu da 3 girişdən ibarət 255 mənzildən ibarət bir binadır və çox yüksək səviyyədə tikinti işləri uğurla davam etdirilir və düşünürəm ki, növbəti illə Allah qoysa hürmət baş verəcək bu bənənə. Onu deyə bilmərik indi. Düşünürük ki, biz arzu edirik ki, davam etsin. Biz istəyirik ki, davam etsin. İndi hər halda gələcək zaman göstərər və düşünürəm ki, hər halda bu binaların tikintisi Azərbaycan mətbuat tarixində, ümumiyyətlə dünya mətbuat tarixində çox böyük hadisədir və jurnalistlərə dövlət və dövlət başçısı cənab prezidentimiz İlham Əliyev tərəfindən hesab edirəm ki, tam təmənnasız, çox yüksək səviyyədə inşa olunmuş bu mənzillərlə təmin olunması jurnalistlərin dünyanın heç bir ölkəsində olmayan bir hadisədir. Qar müəllim, üzr istəyirəm, sual yarandı. Bu evlərin verilmə şərtində, qaydalarında dəyişiklik gözlənilirmi? Ümumiyyətlə, iki dəfədə artıq qeyd elədiyimiz kimi belə bir mənzillərin verilməsi prosesi həyata keçilibdir. Müəyyən komissiya yaranır prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun tərkibində komissiya yaranır və komissiya şərtlərə uyğun indi şərtlər növbəti ildə hansı şəkildə olacaqdır və müəyyən ola bilər dəyişikliklər də olsun, ola bilər əlavələr də olsun. O şərtlər çərçivəsində bütün sənədlər tam obyektiv, ədalətli araşdırılır və hesab edirəm ki, çox yüksək ədalətə söykənərək həmin mənzillər, hesab edirəm ki, kimə satırsa, hansı jurnalistə satırsa, orada məsələn 10 illik stajı olmasıdır, hansı müəssisədə jurnalistika sahəsində fəaliyyəti və digər məsələlər var ki, hesab edirəm ki, xidməti olan və müəyyən məsələ nəzərə alınır və hesab edirəm ki, demək bu yüksək səviyyədə yenə növbəti binanın da bölgüsündə tam ədalətlilik prinsipi gözlənəcək, obyektivlik prinsipi gözlənəcək və bir mənalı şəkildə heç kimin şəkki şübhəsi olmasın ki, tam demokratik tam ədalətli prinsipinə də onun bölgüsünün bir şahidi olacaq. Təşəkkür edirəm Tapıl Cavabariyyə. Çox sağ olun. Sizin də olacaq. Çox sağ olun. Sabahınız xeyir olsun. Əziz dostlar, qısa reklam fasiləmizdən sonra yenidən ATV Səhər efirdə olacaq. Sizi burada gözləyirik. Xəbərləri saat 9 olan buraxılışını təqdim edirik. Prezident İlham Əliyevin imzaladığı yeni sosial paket 2 milyondan çox insanı əhatə edəcək. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlının sözlərinə görə ilin əvvəlindən həyata keçirilən sosial paketin əhatə dairəsi 3 milyard manatdan çoxdur. Minimum əmək haqqı məbləğinin 40% edək artırılaraq 250 manata çatdırılması özəl sektorda çalışan 350 min vətəndaşla yanaşı dövlət sektorunda vahid tarif cədvəli əsasında əmək haqqı alan 600 min ədək şəxsin əmək haqqının artımına səbəb olacaq. Bundan başqa, dövlət qulluqçularının maaşları 50%, hərbi və hüquq mühafizə orqanlarının əməkdaşlarının əmək haqqları 40%, müəllimlərin maaşları 20%, dövlət büdcəsinə maliyyələşən bir sıra digər təşkilatlarda çalışan şəxslərin aylıq vəzifə maaşlarının orta hesabla 40% artırılması nəzərdə tutulur. Möhtərəm cənab prezident, o sosial inqilabi paketi məhz Azərbaycanda iqtisadi artımla uyğunlaşdırıb. Yəni, ölkədə iqtisadi artım baş verməsə, əgər qeyri-neft sektorunda artım baş verməsə və bu artımın nəticəsində dövlət büdcəsinin gəlirləri artmasa, əlbəttə bu sosial paketi həyata keçirtmək də mümkün olmazdır. Azərbaycanda iqtisadi artım nəticəsində əldə olunan gəlirlər dövlət büdcəsinin təkrar bölgü mexanizmi vasitəsilə ölkənin sosial rifahının daha da yaxşılaşmasına istiqamətlənir. Ailə büdcəmiz yaxşılaşacaq deyən ictimaiyyət nümayəndələri də Prezident İlham Əliyevin əmək haqlarının artırılması ilə bağlı ötən gün imzaladığı sərəncamları rəğbətlə qarşılayırlar. Müəllimlərin əmək haqqının artırılması ilə bağlı bir sevinclə rastlaşdıq və bütün müəllimlərimiz bunu sevinc hissi ilə qarşıladılar. Əlbəttə ki, bu onların sosial rifah halının yaxşılaşmasına böyük təsir göstərəcəkdir. 20% bəli, gəlirləri artır. Biz cənab prezidentə verdiyi bu sərəncama görə, əhalinin sosial rifah halının yaxşılaşması naminə verdiyi bu sərəncama görə öz təşəkkürümüzü bildiririk. Məsələn, bizdə hardasa bir 6-7 nəfəri sevindirir. Çünki
hamı bilavasitə bu sahədə işləyənlərdir. Biz müəllimlərlə yanaşı, məktəbdə işləyən, az təminatlı bütün ailələri ürəkdən sevindirdi. Minimum əmək haqqının 250 manata qalxması bu bir hər bir ailə üçün böyük gəlir mənbəyi deməkdir. Mən çox təşəkkür etmək istəyirəm möhtərəm prezidentimizə. Bu qədər ata-analara bu qədər qayğı göstərdi. Mən 30 ilə yaxındır ki, bir eyni məktəbdə müəllimə işləyirəm. 175 saylı məktəbdə müəllimə çalışıram və əlbəttə ki, çox ruhlandırdı bizi. Ona görə ki, bizim uşaqlara verdiyimiz zəhmətimiz, bizim gələcəyi xeyirli övladları böyümək üçün verdiyimiz zəhmətimiz əlbəttə ki, bu cür prezidentimiz tərəfimizdən həmişəki kimi dəyərləndirilməsi bizi üçün əlbəttə ki, çox xoşdur. Biz də bu şad xəbəri aldıq, gözəl xəbəri aldıq. Bizim maaşımızda haradasa 40% artım var. Bizi bu biraz da ruhlandırır. Bizim evdə pensiya alan da var. Mənim maaşımdan əlavə də onun pensiyasına əlavə gəlir. Bu, ümumilikdə bizim büdcəmizin artması deməkdir. Əlbəttə sevinirik biz, çox sevinirik. Bunun üçün də biz cənab prezidentinə öz təşəkkürümüzü bildiririk. Əvvəl mən 120 manat əmək haqqı alırdım. Bağban olaraq 120 manat alırdım. Sonra prezidentimiz əmək haqqlarımızın minimum əmək haqqını qalxızdı, oldu 180 manat. Artıq indi isə 250 manata qalxır əmək haqqımız. Bu da bizim üçün böyük bir sevincdir. Ayda ailəyə elə bir ki, 100% əlavə qazanc daxil olacaq. Viyana şəhərinin Hofburg sarayında Qafqaz Müsəlmanlar İdarəsinin nəzdində Bakı Beynəlxalq Dinlərarası və Sivilizasiyalar Arası Əməkdaşlıq Mərkəzinin, Beynəlxalq Dinlərarası və Mədəniyyətlər Arası Dialoq Mərkəzinin, Cenevra İnsan Hüquqları və Qlobal Dialoq Mərkəzinin və Azərbaycan-Avstriyadakı səfirliyinin birgə təşkilatçılığı ilə Dinlərarası və Sivilizasiyalar Arası Əməkdaşlıqdan bəşəri həmrəyliyə mövzusunda beynəlxalq konfrans işə başlayıb. Tədbirdə dünyanın 30-dan çox ölkəsini təmsil edən 300-ə yaxın dövlət, ictimaiyyət, elm və din xadimləri, BMT-nin baş katibinin müavinləri, Avstriya tərəfdən federal hökumətin və parlamentin nümayəndələri iştirak edirlər. Konfransın təşkil olunmasında məqsəd Prezident İlham Əliyevin irəli sürdüyü Azərbaycanın multikulturalizm modelinin təbliğinin bəşəri önəminə diqqət çəkmək, dinlərarası və sivilizasiyalar arası dialoq və əməkdaşlığın inkişaf etdirilməsinin müasir dünyanı narahat edən problemlərin aradan qaldırılmasında müstəsna əhəmiyyətini vurğulamaqdır. Konfransın açılışında Prezidentin ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov dövlət başçısı İlham Əliyevin tədbir iştirakçılarına müraciətini oxuyub. Müdafiə Nazirinin təsdiq etdiyi döyüş hazırlığı planına əsasən ümumqoşun poligonunda hərbi birliklərdən birinin təlimi keçirilib. Təlimlərə cəlb olunan qüvvə və vasitələr qarşıya qoyulan tapşırıqları ardıcıl olaraq yerinə yetiriblər. Motatıcı, artilleriya, zirehli tank bölmələri, eləcə də hava hücumundan müdafiə vasitələri döyüş atışları icra ediblər. Təlim qoşunların idarə edilməsi, vərdişlərin təkmilləşdirilməsi və bölmələrin döyüş uzlaşmasının səviyyəsinin artırılması, taktiki əməliyyatlar zamanı fəaliyyətlərin planlaşdırılması, bölmələrin idarə edilməsində qoşun növləri ilə qarşılıqlı fəaliyyətin təşkili və digər məsələləri məşq etdirmək məqsədi ilə keçirilib. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Bakının Şüvalan qəsəbəsində sağlamlıq imkanları məhdud valideyn himayəsindən məhrum olmuş uşaqlar üçün 4 nömrəli Respublika xüsusi internat məktəbində və Nizami rayonunda sağlamlıq imkanları məhdud uşaqlar üçün 3 nömrəli Respublika xüsusi internat məktəbində olub. Şüvalan qəsəbəsindəki 4 nömrəli xüsusi internat məktəbinə gələn Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva burada uşaqlarla görüşüb onlar üçün yaradılan şəraitlə tanış olub. Məlumat üçün bildirilib ki, 1976-cı ildən fəaliyyət göstərən bu internat məktəbi 2015-ci ildə Heydər Əliyev Fondunun Uşaq Evləri və İnternat Məktəblərinin İnkişafı proqramı çərçivəsində yenidən qurulub. Hazırda burada 100-dən çox uşaq müalicə alır. Daha sonra Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva 3 nömrəli Respublika xüsusi internat məktəbində olub. Bildirilib ki, 1960-cı illərdən fəaliyyət göstərən internat məktəbi eşitmə qüsurlu uşaqlar üçün nəzərdə tutulub. Buradakı 649 uşaqdan 226-sı internat məktəbində yaşayır. Bu ay Cocuq Mərcanlıda çox təqdirə layiq aksiya həyata keçirilib. Millət vəkili ürək damar cərrahı Rəşad Mahmudovla birlikdə bir qrup həkim uşaq ürəkləri Qarabağda döyünür şüarı altında Cocuq Mərcanlıda uşaqların pulsuz müayinəsini reallaşdırıb. Dövlət hesabına reallaşan aksiyada neçə-neçə azyaşlının müayinəsi və müalicəsi aparılıb. Uşaqların bəziləri əməliyyata da hazırlaşdırılır. Cocuq Mərcanlıya getdik və 3 gün orada
Çocuk Mərcanlı və ətraf regionlardakı uşaqların müayinələri keçirildi. 450-dən çox müayinə nəticəsində bunlar arasında problemi olanlar da vardı, müalicələri planlaşdırıldı və arasından 6 uşaqda ağır ürək qüsuru ortaya çıxdı və onların hal-hazırda hazırlıqları gedir. Yəqin ki, Heydər Əliyev fondunun dəstəyi ilə bu 6 uşaq yaxın günlərdə açıq əməliyyatlara, ürək əməliyyatlarına girəcəklər. Ən böyük arzumuz da bu deviz altında gedərkən inşallah gələcək müayinələrimizi və belə humanitar aksiyalarımızı Qarabağımızda, Şuşamızda eləmə imkanı qalır. Ölkəmizdə şəhərdən kəndə layihəsinin startı verilib. Azərbaycanda aqroturizmin inkişafına xidmət edən bu layihədə məqsəd kəndlərin inkişafını və təbii gözəlliyini şəhər əhalisi, turistlər üçün əlçatan və daha maraqlı etmək kənd məhsullarının istehsal prosesi, kənddə həyat şəraiti ilə onları tanış etmək, şəhər əhalisinin aqrar sahəyə marağını artırmaq və kənd əhalisinin bu sahə ilə məşğul olmaq imkanlarını genişləndirməkdir. Bu eyni zamanda tədris layihəsidir və Təhsil Nazirliyi ilə gələcəkdə bu sahədə əməkdaşlıq ediləcək. Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Aqrar Ticarət Şirkətinin direktoru Leyla Məmmədova deyir ki, kənd turizminin inkişaf etdirilməsi yolu ilə kəndlərdə sosial rifah halının daha da yaxşılaşdırılması, yeni xidmət sahələrinin açılması və alternativ satış kanallarının yaradılması təmin olunacaq. Əsas məqsədimiz uzun müddətli olan bu proqram çərçivəsində fermerlərimizin, yəni ki, kənd təsərrüfat sahiblərini bu layihəyə dəvət etməkdir. Onlarla birgə biz müxtəlif təlimlər üzərində çalışacağıq, onları təlimləndirəcəyik ki, həm yerli, həm xarici turistləri gələcəkdə qəbul etməyə hazır olsunlar. Bu layihə vasitəsilə onlar həm alternativ yeni gəlir mənbəyi əldə edəcəklər, eyni zamanda bu layihə çərçivəsində onların təsərrüfatları ilə tanış olan şəxslərə öz yerli istehsal etdikləri məhsulların satışını təşkil edə biləcəklər. Dünya ölkələrindən xəbərlərimizi təqdim edirik. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Yaponiyanın Osaka şəhərində keçiriləcək G20 sammiti çərçivəsində Rusiya prezidenti Vladimir Putinlə görüşəcəyini təsdiq edib. Ağ Ev lideri bu barədə Fox News telekanalına müsahibəsi zamanı deyib. O bildirib ki, Rusiya ilə münasibətləri normallaşdırmaq istəyir və bunun üçün də lazım olan addımları atmağa hazırdır. Trump həmçinin Çinlə də münasibətlərin qaydasına qoyulması tərəfdarı olduğunu deyib. Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu bugün İrana səfər edəcək. Türkiyə mətbuatının verdiyi xəbərə görə Çavuşoğlu Tehranda İranlı həmkarı Cavad Zərif'lə bir araya gələcək. Xarici İşlər Nazirlərinin regional məsələləri müzakirə edəcəyi bildirilir. Əsasən Suriyanın İdlib bölgəsində yaşananlar danışıqların prioritetini təşkil edəcəyi onu da bildirək ki, Türkiyə Xarici İşlər Naziri İrana Cavad Zərifin dəvəti ilə gedir. Amerika Birləşmiş Ştatları Konqresi Ermənistana 40 milyon dollar yardımı nəzərdə tutan düzəlişi təsdiqləyib. Ermənistan kütləvi informasiya vasitələrinin verdiyi xəbərə görə bu düzəlişi Konqres üzvü Jack Spire təklif edib. O, eyni zamanda Konqresə Erməni məsələləri üzrə komitənin həmsədridir. Spire xarici yardım haqqında qanun layihəsinə düzəlişi 2020-ci il üçün təklif edib. Onun bu təklifini ermənipərəst Frank Pallone və Adam Schiff də dəstəkləyiblər. Yəmənin şimalında hakimiyyəti ələ keçirən Husilər Səudiyyə Ərəbistanının elektrik stansiyasına zərbə indiriblər. RİA Novosti-nin verdiyi məlumata görə zərbə nəticəsində Cizan şəhərindəki stansiya partlayıb. Səudiyyə Ərəbistanı və Ərəb koalisiyası hələ ki Husilərin vurduğu hədəflər haqda heç bir məlumat verməyiblər. Qeyd edək ki, ötən gün Ərəb koalisiyasının Yəmənin yaşayış məntəqələrinə endirdiyi raket zərbələri zamanı ondan artıq dinc insan həlak olub, onların arasında qadın və uşaqlar da var. Amerika Birləşmiş Ştatlarının Nevada ştatında partlayıcı vasitələr, zəhərli maddələr və silahla dolu qatar rəsdən çıxıb. Hadisə nəticəsində 22 vaqon aşıb. Qəza zamanı xəsarət alan olmasa da, zərərli qazlar və partlayıcı maddələr ətrafa səpələnib. Hadisədən dərhal sonra vaqonlardan birində yanğın başlayıb. Əraziyə polislər və yanğın söndürənlər cəlb olunub. Kanadanı cənginə alan meşə yanğınları sürətlə yayılır. Ən son məlumatlara görə hazırda alov 324 min kvadrat metr ərazini cənginə alıb yanğını nəzarətə götürmək üçün əraziyə xeyli sayda yanğın söndürən avtomobil, helikopter və təyyarə cəmləşdirilib. Təkcə Alberta əyalətində 2400-ə qədər yanğın söndürən alovu ram etmək üçün çalışır. 10 mindən artıq insan evlərini tərk edərək daha təhlükəsiz ərazilərə köç etmək məcburiyyətində qalıb.
Hindistanın Bihar ştatında anomal istilərdən 92 nəfər dünyasını dəyişib. Həyatını itirənlərin əksəriyyəti xəstə insanlar və yaşlılardır. Sinxua agentliyinin verdiyi məlumata görə havanın temperaturu 48 dərəcəyə yüksəlib, sakinlərə evdən çölə çıxmamaq və daha çox maye qəbul etmək məsləhət görülüb. Bihar ştatında əksər dövlət müəssisələrində müvəqqəti olaraq işlər dayandırılıb. Anomal istilər kənd təsərrüfatına da ciddi ziyan vurub. Quraq və istiyə görə xeyli sayda iri və xırda buynuzlu heyvanlar tələf olublar. Əkin sahələrindəki bitkilər yanıb. Sırada məzənnə xəbərləridir. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur, 1 avro 1 manat 90 qəpiyə, 1 ingilis funtu 2 manat 13 qəpiyə, 1 türk lirəsi 28 qəpiyə, 10 rus rublu isə 26 qəpiyə bərabərdir. Azərlight markalı neftin 1 barelə 63 dollar 35 sentə, qızılın 1 unsiyası 2281 manat 37 qəpiyə, gümüşün 1 unsiyası isə 25 manat 26 qəpiyədir. Dünyanın hər yerində müxtəlif sahələrdə könüllü kimi fəaliyyət göstərən insanlar var və bu həm ölkənin ictimai, sosial həyatında iştirak deməkdir, həm də könüllülərin şəxsi inkişafı üçün önəmlidir. Məsələn, Azərbaycanda keçirilən bir çox beynəlxalq idman yarışları könüllülərin dəstəyi ilə baş tutub. Təkcə beynəlxalq tədbirlərin təşkil olunmasına deyil, həmçinin ölkəmizdə bir çox sosial xidmət göstərən qurumlarda da könüllülər fəaliyyət göstərir. Bunlardan biri də Dost mərkəzində könüllü olaraq işləyən gənc dostlarımızdır. İndi müxbirimiz Yetər Kərimli ilə həmin könüllülərin yanında Dost mərkəzindədir. Sabahın xeyir olsun Yetər. Sabahınız xeyirli olsun dostlar. Salam Yetər. Sabahınız xeyir ATV səhər izləyiciləri, Pərvin Sanan sizi də salamlayıram. Dost mərkəzində könüllülər artıq işə başlayıb mı? Necədir orada vəziyyət? Bir daha sabahınız xeyir olsun. Bəli, biz hazırda Dost mərkəzindəyik. Dost mərkəzində sizə könüllülərdən danışacağıq. Könüllü müsahiblərim də var. Onlardan da bəzi şeylər soruşacağıq. Amma ilk əvvəl sizə dost könüllüsü, könüllü dostlar haqqında məlumat verəcəyik və bunlarla bağlı danışmaq üçün bizə Dost agentliyinin şöbə müdiri, könüllərlə iş üzrə şöbənin müdiri Ruslan Mirzəliyev. Bizimlə də sabahınız xeyir olsun Ruslan bəy. Sabahınız xeyir olsun. Ruslan bəy, ilk olaraq ondan başlayaq ki, bax, dost könüllüsü olmaq üçün, belə deyək, hansı xüsusiyyətləri lazım? Yəni, kimlər dost könüllüsü ola bilər? Ümumiyyətlə, dost agentliyində və dost mərkəzlərində könüllü fəaliyyəti bir neçə istiqamət üzrə aparılır. Bizim gənc dost layihəmiz var. Bu layihə üzrə 15-29 yaş aralığında olan hər bir şəxs könüllü ola bilər. Həmçinin də artıq bir müddətdir biz gümüşü könüllü proqramına start vermişik. İstənilən pensiyası şəxs, 60 yaşdan yuxarı yaşı olan şəxs bizdə gəlib dost mərkəzlərində könüllü ola bilər. Həmçinin də artıq biz anonsun verdiyimiz yeni onlayn könüllü proqramı var. Onlayn könüllülük proqramı əsasında biz düşünürük ki, gələcəkdə peşəkar şəxslər də sosial funksiyalar yerinə yetirə biləcək və onlara da müxtəlif dövlət qurumlarında və yaxud da özəl şirkətlərdə çalışan peşəkar şəxslərə də biz könüllü olmaq üçün onlayn könüllülük vasitəsilə şərait şans yaradacaq. Ən yaşlı və ən gənc könüllüləriniz neçə yaş var maraqlıdır? Hal-hazırda bizə 50 nəfər könüllü fəaliyyət göstərir və onlardan ən gənci 19 yaşı var, tələbə və ən yaşlı könüllümüzün gümüşü könüllü proqramı üzrə könüllü fəaliyyəti göstərir, 75 yaş var. Tələbə demişkən, yəni ixtisas fərqi varmı? Məsələn, istənilən ixtisasdan olan insan könüllü ola bilər də bu mərkəzə? Əlbəttə ki, istənilən ixtisasdan olan şəxs könüllü ola bilər. Sadəcə biz daha çox müəyyən vaxtlarda üstünlüyü sosial iş ixtisası üzrə təhsil alan tələbələrə veririk. Sosial iş ixtisası üzrə, bəli, bir neçə universitetdə artıq bu sosial iş ixtisası tədris olunur və biz o ixtisasda təhsil alan tələbələrə müəyyən qədər üstünlük veririk. Bu həm də o tələbələr üçün, belə deyək də, təcrübə mərkəzidir də belə götürmək olar. Bəli, düşünürəm ki, onlar yetərincə nəzəri biliklər universitetdə əldə edirlər, ancaq praktiki biliklər əldə etmək üçün dost mərkəzi onlar üçün bir platformadır. Bəs maraqlıdır, ümumiyyətlə, dost könüllüsü proqramını bitirən könüllülər. Sonra burada işlə təminatı məsələsi nə qədərdir, necə həyata keçirilir? Ümumiyyətlə, biz könüllülərin qiymətləndirilməsi üçün xüsusi mexanizm hazırlamışıq və bu mexanizm əsasında seçilən könüllülər gələcəkdə yeni açılacaq dost mərkəzlərində sosial işçi və yaxud sosial agent kimi fəaliyyət göstərmək üçün şans qazanacaq. Ruslan bəy, yəqin ki, indi bizi izləyənlərə də maraqlı olar, könüllü kimi fəaliyyət göstərmək istəyənlərə. Bax, kimsə könüllü olmaq istəyirsə, necə müraciət eləsin? Bir aydın şəkildə deyərdim.
Facebook səhifəmiz vasitəsilə müraciət edə bilər. Orada xüsusi link yerləşdirilib. Orada bütün informasiyanı daxil edəndən sonra həmin şəxs özü barədə artıq bir müddət sonra biz onu müsahibə seçimlər biz ilkin seçim eləyirik, skrininq eləyirik və onun əsasında da müsahibələrə dəvət eləyirik. Müsahibədə seçilən könüllülər də artıq bizdə dost mərkəzlərində fəaliyyətə başlayırlar bir müddət sonra. Pərvin, nəsə sualınız varmı Ruslan bəyə? Ünvanlayın. Ondan sonra mən könüllülərin də yanına keçib biraz onlarla da söhbətləşmək istəyirəm. Əslində, Ruslan bəy çox qısaca danışdı, amma qısaca cavab versəydi, bir maraqlı sualımız var idi ki, qeyd elədi 50 nəfərdir sizdə könüllü. Onlardan neçəsi qız, neçəsi oğlandı? Aparıcılarımız soruşur ki, könüllülər arasında, məsələn, dediniz 50 könüllü var. Onlardan nə qədər qız, nə qədər oğlandı olaraq? Haradasa 20 nəfər oğlandı, 30 nəfər qızdı və düşünürəm ki, bu da ondan irəli gəlir ki, xanımlar daha çox sosial həssas olurlar və onlar bir sosial əhəmiyyətli funksiyalar yerinə yetirmək istəyirlər bizim cəmiyyətimiz üçün. Ruslan bəy, sizə təşəkkür eləyirəm. Biz könüllülərlə biraz söhbətləşək, minnətdaram. Hələlik sizə. İndi könüllülərə yaxınlaşaq. Bax, burada 2 nəfər könüllü var. Görək onlar hazırda hansı işləri yerinə yetirirlər. Sabahınız xeyir olsun, sizdən başlayaq. Sabahınız xeyir. Mahmudov Altay, bir saylı dost mərkəzində könüllü fəaliyyəti göstərirəm. Deməli, burada bizim vəzifəmiz maksimum olaraq vətəndaşlara xidmət göstərmək, vətəndaş mərkəzə daxil olduğunda lazım yerlərə yaxınlaşmalarını təmin etmək, onların yararlanacaqları xidmətlərə uyğun olaraq müvafiq bölmələrə yönləndirmək, növbə tənzimləmə proseduralarında hər hansı bir çətinlik üzləşmələrinin qarşısını almaq növbələrində lazım şəkildə onları yönləndirmək və həmçinin vətəndaşlarımızın Mərkəz mərkəzdə onlara göstərilən xidmətdən nə dərəcə razı qaldıqlarını və hətta təkliflərini öyrənmək üçün sorğu keçirdirik. Bu fəaliyyətlərdə var. Altay bəy, və xanım da var burada. Adınız necədir? Həlimə Rizvanlı, sosial iş tələbəsiyəm və bir saylı Bakı Dost Mərkəzində könüllüyəm. Bax, sizi bura könüllü kimi qəbul eləyəndə maraqlıdır. Müsabiqədə nələr tələb olunurdu, hansı suallar verildi? Təbii ki, ilk növbədə vətəndaşlarla işləmək bacarımız, onlarla ünsiyyət bacarıqlarımız öyrənildi. Həmçinin sosial iş sahəsində təhsil aldığımız üçün müəyyən ixtisas biliklərimiz, nəzər biliklərimiz öyrənildi. Və bundan sonra bir saylı Bakı Dost Mərkəzində fəaliyyətə başladıq. Müraciət edən vətəndaşların əksəriyyəti həssas, xüsusi qayğıya ehtiyacı olan şəxslər təşkil edib. Məhz belə vətəndaşlarla işləmək üçün biz daha diqqətli olduq. Səbirlə davranır və insanları dinləməyi bacarırıq ki, bu da bizə çətin situasiyaları daha rahat idarə etməyə kömək olur. Həm də öz ixtisasınızı burada praktik cəhətdən. İndiyə qədər sosial iş sahəsində öyrəndiyimiz nəzəri biliklərimizin praktikada təcrübəsinə imkan yaranır. Çox sağ ol, təşəkkür edirəm. İşiniz irəli. Bəli, əziz dostlar, əziz izləyicilər, Pərvin Sanan, bizdən bu qədər. Əlavə bir sualınız yoxdursa, sizlə sağollaşım. Təşəkkür edirik. Sualımız yoxdur, təşəkkür edirik. Yetər sənə və orada könüllü dostlarımızın hər birinə gün yeni başlayır. Günləri xeyirli uğurlu olsun və işlərində avantlıq arzulayırıq. Biz də davam edirik, əziz tamaşaçılar. 2019-cu il ölkəmiz üçün sosial sahədə atılan bir sıra uğurlu addımlarla yadda qalıb. Belə ki, cənab prezident İlham Əliyevin imzaladığı daha bir sərəncama əsasən minimum əmək haqqı, o cümlədən müəllimlərin və bir sıra peşə sahiblərinin maaşı artırıldı. Əlbəttə ki, bütün bu sərəncamların bir məqsədi var, vətəndaşların rifah səviyyəsinin daha da yaxşılaşdırılması. Bu barədə söhbətimizi millət vəkili, parlamentin əmək və sosial siyasət komitəsi sədri Hadır Əcəbi ilə davam edəcəyik. Sabahınız xeyir olsun, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Cəlil, cənab prezident tərəfindən qəbul edilən qərarlar, bu işlər hamısı vətəndaşlar tərəfindən çox böyük sevinclə qarşılandı. Artıq 2019-cu il ərzində növbət dəfə sosial islahatlar paketi imzalanması, həm də insanların güzəran daha yaxşılaşdı. Bunları həm də qərarlar, bu işləri yeni sosial inqilab layihəsi kimi adlandıranlar var. Əlbəttə, son dövrlərdə sosial müdafiə istiqamətində atılan addımların hər birini inqilabı addımlar adlandırmaq olar. Səbəblər də bir neçədir. Ən başlıca səbəblərdən biri o idi ki, ilk dəfə Azərbaycan dövlətçiliyi tarixində yaşayış minimumu ilə minimum əmək haqqı üst-üstə düşdü. Bu, fevral ayının 8-də imzalanan sərəncam idi və siz səsləndirdiyiniz dünən imzalanan, sırağa gün imzalanan sərəncamda isə 950 min nəfəri əhatə eləyən minimum əmək haqqının 250 manata çatdırılması oldu. Bu, olduqca önəmli bir addımdır və dediyimiz kimi yaşayış minimumundan 70 manat da çox olan bir rəqəmdir və bu həm əhatə dairəsinə görə, həm maliyyə tutumuna görə önəmli bir addımdır. Və dediyiniz kimi paket sənədlərdən biri də məhz bu günləri bizim komitə iclasında saat 11-də müzakirə olunacaq
minimum pensiyanın 200 manata çatdırılmasıdır. Onu da siz bilirdiniz ki, ilin əvvəlində pensiyanın minimum həddi 116 manat idi, sonradan artırıldı və təsəvvür edin ki, iki dəfə artım gözlənilirdi 200 manat olanda təxminən iki dəfə. Bu da təxminən oktyabrın birindən bu vəsait pensiyaçılara ödəniləcək. Bunların da sayı 660 min nəfərdir. Bax, görün, iki dənə böyük bir... Hakikaten böyük rəqəmlər. Böyük rəqəmlər və böyük vəsait tələb edən addımlar. Biz bugünkü komite iclasında Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə 200 milyon manat büdcədən əlavə vəsait ayıracaq. Ötürən prezidentimizin göstərişinə əsasən. Bu vəsait həmin fonda dəstəkdir. Orada sığorta vəsaiti yığılır, demək onu çatdıra bilmir və bu büdcədən verilən vəsaitdir ki, həmin məsələ öz həllini tapsın. Digər iki addımı da qeyd eləyək. Biri demək, böyük bir qrup bizim məmurlara, dövlət strukturunda işləyən büdcədən maliyyələşənlərə 40% əmək haqqının artırılması. Bu hərbi qulluqçular da bunların içərisində var. Arxiv işçiləri var, yadınıza gəlirsə, həmişə arxiv işçilərinin əmək haqqı hamısından aşağı olub. Bəli. Elmlər Akademiyasının işçiləri var. Burada da bir paradoks var idi ki, elmə həvəs azalırdı belə-belə. Və burada da böyük bir qrup insanlar 40% əmək haqqını artıracaqlar. Digər bir addım isə hamımızın illərlə gözlədiyimiz, daim səsləndirdiyimiz, həmişə nə deyirik? Müəllimlə həkimin maaşı artsın, elədir. Baxın, həkimlərin maaşı inşallah gələn ilin yanvar ayının birindən tibbi sığorta sisteminə keçəndə həkimlərin maaşı hiss olunan dərəcədə artacaq. Çünki burada tamam sistem dəyişir, maliyyə vəsaiti onların özünün əlində olacaq. Nə qədər xidmət eləsələr, o qədər çox pul qazanacaqlar. Belə məqam o qrup insanlara aid olacaq, amma müəllimlərin isə bir qrupunu, burada da müəllimlərin biraz təsnifatlanma gedib, bir qrup müəllimin isə 20% əmək haqqı artacaq. Bunu da əlbəttə biraz da artımın gözlürük, gələcəkdə bu addımlar atılacaq. Müəllimin əmək haqqısı daim diqqət mərkəzindədir. Ötürən prezidentimiz müəllim adını həmişə uzaq tutur və Hər zamanda diqqəti hiss edirlər əslində elə, bu ziyalı tələbəmiz Adım Əlim. Bu mövzumu davam edəcək qısa reklam fasiləmiz var Adım Əlim. Qısa reklam fasiləsi sonra yenidən ATV-də qonağımızla davam edəcək. ATV səhər davam edir və mövzumuzu davam etdirik qonağımızla Millət Vəkili Parlamentin Əmək və Sosial Siyasət Komitəsi sədri Hadır Əcəbili. Bir daha xoş gəlmişsiniz. Sağ olun. Adım Əlim, elə sualımızla davam edək. Az əvvəl siz qeyd etdiniz ki, bu bir neçə gün bundan əvvəl cənab prezidentin imzaladığı sərəncamda müəllimlər də nəzərdə tutulmuşdu. Təbii ki, 160 mindən çox 160 min müəllim burada nəzərdə tutulub və 20% onların əmək haqqı qaldırıldı. Hal-hazırda bizi izləyən tamaşaçılarımız arasında əminəm ki, bu ziyalı təbəqənin də nümayəndələri var. Maraqlıdır. Hansı müəllimlərə, yəni burada qeyd etdilər ki, diaqnostikanı keçmiş müəllimlər. Biraz buna aydınlıq gətirək. Əlbəttə, müəllim mövzusu daim ölkə başçısının diqqət mərkəzindədir. Müəllimlərlə bağlı ardıcıl addımlar atılır. Əgər siz bir balaca kiçik arxaya balaca ekskursiya etsək, görərik ki, müəllimin maaşı 10 il ərzində təxminən 2 dəfə artıbdır. Bu da ölkə başçısının bu qrup insanlara olan qayğısının təzahürüdür və bildiyiniz kimi diaqnostika deyilən bir artıq fəaliyyət növü var. Bu müəllimləri sınaqdan keçirdir, onların iş qabiliyyətini öyrənir, savadını öyrənir və beləliklə bunların əlbəttə əmək haqqında fərq olur. Bax, həmin o qrup insanların böyük bir qrupu da bura düşür. Burada 20% artım nəzərdə tutulub. Eyni zamanda peşə məktəbində çalışan başqa-başqa qrup müəllimlər var ki, onlar bir vaxtlar diqqətdən kənarda qalmışlar. Onların əmək haqqı nisbətən az idi. Və bu 20% mən istəyirəm bir mənalı elan eləyəm ki, bu hələ son deyil. Bu ardıcıl bu sahədə addımlar atılır. Mən yenə də biraz sirrəri asan kimi olsun. Bu dəqiqə demək, bir sıra nazirliklərdə, komitələrdə, nazirlər kabinetində gələn ilin büdcəsinin ilkin variantları müzakirə olunur. Polemika gedir ki, gələn ilə hansı rəqəmlər nəzərdə tutulsun, hansı əmək haqqları müəyyənləşsin, nə müəyyənləşsin. Və möhtərəm prezidentimizin tapşırığı ondan ibarətdir ki, bütün imkanlara, bütün vəziyyətə baxıb bu qrup insanların əmək haqqının artırılmasına xüsusi vəsait ayrılmalı. Yəni, gələn ilin büdcəsi daha güclü sosial yönümlü olacaq. Baxmayaraq ki, 2019-cu ili möhtərəm prezidentimiz
sosial müdafiənin güclənməsi ili kimi elan eləmişdi. Amma bu o demək deyil ki, bununla da bitdi və gələn ildə mən gözləyirəm. İnşallah gələn ilin bu ilin noyabr ayında biz o büdcəni müzakirə eləyəcəyik. O polemikalarda siz də şahid olacaqsınız ki, yenə də baş məqsəd Azərbaycan vətəndaşının güzəranlı yaşlaşmasıdır. Təbii. Burada da əmək haqlarının artırılması yenə də gündəmdə olacaq. Və bu qrup insanların içərisində müəllimlər ön plandadır. Hər zaman olduğu kimi. Bizim demək 11-də müzakirə edəcəyimiz demək sənədlərin içərisində yenə də dediyim kimi pensiyalarında minimum pensiya həddinin artırılması nəzərdə tutulur. Burada da maraqlı məqamlar var ki, biz düşünürük ki, gələcəkdə sonrakı etap pensiyaçıların da əmək haqqına dəyişiklik edilsin. Yəni indi əvvəllərdə 113 manat idi, kimsə 120 alırdı, 130 alırdı. Onların məsələsi həll olundu. Amma bəs 205 manat, 210 manat alanların məsələsi nəzərdə. Yəni düşünürəm ki, gələcəkdə o qrup insanların da həmin mütənasibliklə pensiyaları arta bilər. Ümumiyyətlə, ölkəmizdə aparılan iqtisadi islahatlar gələcəkdə hansı töhfələr yəni, gözləmək olar? Çünki siz qeyd etdiyiniz kimi yəni, artımlar dayanmayacaq, daha da yəni, vəziyyətin daha da yaxşılaşdırılması üçün işlər aparılacaq bu sahədə. Çünki ölkəmizin gücü artır, iqtisadi gəlirlərimiz artır. Bunun bir mənası var ki, möhtərəm prezidentimiz daim onu səsləndirib ki, maliyyə imkanları arta-arta, iqtisadi qüdrətimiz yüksələ-yüksələ, Azərbaycanda bütün bu vəsaitlər vətəndaşa yönəlməlidir. Bu başlıca istiqamətdir. Prezidentimizin istəyidir və bu da zaman-zaman olasıdır. Siz də bunu artıq 2018-ci ildə prezident seçiləndən sonra möhtərəm İlham Əliyev cənabları yeni bir etapa qədəm qoydu, yeni prezidentlik dövründə, yeni etapa və bildiyiniz kimi 2016-2017-ci ildə böhran illəri idi, o dövrdə maliyyə imkanlarımız məhdud idi və 2018-dən başlayaraq həm prezidentimizin apardığı struktur islahatları, şəffaflıq, kadr dəyişiklikləri bunlar hamısı ona gətirdi ki, büdcədə vəsait artdı. Məsələn, vergi ilə, kömürlüklə bağlı vəsaitin artması və büdcəyə gələn hər bir əlavə vəsait yenə də Azərbaycan vətəndaşına yönələcək. Ona görə bu islahatlar davamlıdır, dayanmayacaq və 2019-da da 2020-də də davam edəcək. Adım əlim, biz müəllimlərdən də danışdıq, amma cəmiyyətimizin bir təbəqəsi var ki, əlillər və müharibə veteranlarının, veteranlarının həmişə dövlətin diqqət və qayğısı onların üzərində olubdur. Bu sosial islahatlar zamanı bir qol kimi hər zaman onlar da nəzərə alınır. İşlər nə yerdədir? Onlar üçün hansı işlər görülür? Mən yenə də biraz öncəyə qayıtmaq istəyirəm. Fevralda imzalanan sənədlərin içərisində. Məsələn, birinci qrup Qarabağ 50-nin müavinətlə prezident təqayyütünün üst-üstə gələndə 450 manat vəsait alır. Bu artım, hiss olunan artım oldu, iki dəfə artım oldu. İkinci, üçüncü qrup, elə anadan gəlmə əlillərdə, elə istehsalat əlillərdə, bunların da demək, müavinətləri 80% artdı. Çox hiss olunan artım oldu və mən fürsətdən istifadə edib onlara minnətdarlığımı bildirmək istəyirəm ki, bütün yerlərdə bu qrup insanlar həmişə prezidentimizə duasını elirlər və görülən işləri qiymətləndirirlər. Bu çox önəmli bir məsələdir. İki yenilik oldu. Yeniliyin biri nə idi? 0 yaşdan 18 yaşa qədər birinci qrup əlillərin onlara qulluq eləyənlərə 50 manat vəsait ayrıldı. İkincisi, bütövlükdə birinci qrup əlillərə qulluğa görə 50 manat vəsait ayrıldı. Bu çox önəmli məsələdir. Gələcəkdə nələr düşünülür? Bizim demək əmək məcəlləsində kvota var. Əlil insanların məşğulluğunun təmin olunması ilə bağlı sahibkara işə götürənə kvota verilir. Yəni onun işçilərinin sayına uyğun olaraq 5%-mi, 10%-mi o demək əlili işə götürməlidir. Və bu ideya bundan sonra da davam eləyəcək. Özünü məşğulluq sistemi var bilirsiniz. Özünü məşğulluq sistemində də o vəsaitin ayrılması bu qrup insanlara daha çox üstünlük verilir. Və beləliklə biz ikinci, üçüncü qrup əlilliyi olan şəxslərə daha çox məşğulluğa cəlb eləməliyik, daha çox onların deqradasiyasının qarşısını almalıyıq. Otur günə, işləmə günə, sənə müavinət versinlər, ondan yaşa günə, bunun qarşısı alınmalıdır. Ona görə də bu qrup insanlara daha çox məşğulluq, onların iş xüsusiyyətinə uyğun olan iş olaraq tapılıb verilməsi. Bu istiqamətdə görülən işlər yüksələn xəttlə davam edir. Elə davam edir və bir qanun da biz hazırlayırıq ki, o qrup insanlar üçün istehsal yeri ayırmağa görə xüsusi
Birincisi, güzəşlərin olması. Bu da düşünürəm ki, gələcəkdə əhəmiyyətli olacaq. Təşəkkür edirik sənə. Çox sağ olun, hadi çox vacib suallara cavab verir. Çox sağ olun, sabahınız xeyir olsun. Əziz tamaşaçılar, ATV-sərin efir vaxtı sona çatır. Sabah yenidən eyni saatdə, eyni kanalda görüşmək ümidi ilə sabahınız xeyir olsun. Yenidən görüşəlik, sabahımız xeyir.